Salam aziz görənlər, hər vaxtınız xeyir olsun. Mən Neymət Misgəriyəm. Neçə ildir qaval çalaram, qaval öyrəş edərəm. İndi də film yolu ilə öz hünərimi siz aziz hünərsevən görənlərə öyrətmək istəyirəm. Bildiyiniz kimi, hər dilin bir xətti olar. Musiqinin də xətti not xəttidir. Pəs belə demə olar. Musiqi səslərin görsədən əlamətlərə not xətti deyilər. Mən gördüyünüz kimi qabaqcadan notları, skutları yazıq whiteboardda hazırlamışam. İndi onları bir-bir tozif verib sizə öyrədəcəm. Bu gördüyünüz nota bütöv not deyilir. Bunun farsi notu C'dir. Bu not vahid notdir. Bu not 4 qədəmdir. Bəzən musiqidə səs yox, bizə səssizlik lazımdır. Bu səssizlikləri göstərmək üçün sukut əlamətlərini işlədərik. Bəs bu bütöv notun müadil sukutu bu əlamətdir. Bütöv notdan kiçik not, ki bütöv notun yarısıdır, adına yarımlıq not. Farsıda bu nota notu sefid deyirlər. Yarımlıq not vahid notun, yəni bütöv notun yarısıdır, ikidən biridir. Bu not iki qədəmdir. Müadil sukutu da bu əlamətdir. Yarımlıqdan kiçik not, ki yarımlığın da yarısıdır, adına çərək not deyirlər. Bu notun farsı adı yarısıdır, adına çərək not. Bu notun farsı adı notu siyahdır. Bu not vahidi dörtdən biridir. Yəni, çərək not bütöv notun dörtdən biridir. Çərək not bir qədəmdir. Müadil sukutu da bu əlamətdir. Sonrakı kiçik notumuz budur. Bunun adı səkkizlik notdur. Farsıda buna deyilən notu çəng. Səkkizlik not bütöv notun 8-dən biridir. 8-lik not yarım qədəm, qədəmin 2-dən biridir. Müadil sukutu bu əlamətdir. 8-lik notdan sonrakı notumuz 16-lik notdur. Bu nota farsıda dolaçəng deyilir. Bu not vahidin 16-dan biridir. Yəni bütöv notun 16-dan biridir. Bu təsviri verim ki, vahidin 16-dan biri, 8-dən biri, 4-dən biri, 2-dən biri deyiləndə, yəni, məsələn, 16-lıq not ki, deyirik, vahidin 16-dan biridir, yəni, bütöv notun içində 16 dana 16-lıq not var. Yəni, məsələn, 8-lıq notda ki, deyirik, vahidin 8-dən biridir, yəni, bütöv notun içində 8 dana 8-lıq not var. Sonraki notumuz 32-lıq not. Bu nota farsıda notu selatənc deyilir. Bu not vahidin, yəni bütöv notun 32-dən biridir. Bu not qədəmin 8-dən biridir. Yəni hər qədəmin içinə 8 dana 32-lik not yerləşməlidir. Bunun müadil sukutu da bu əlamətdir. Axirinci lap kiçik notumuzda adı 64-lük notdur. Bu nota farsıda çaharlatənc not. Bu not vahidin 64-dən biridir. Yəni bütöv notun içində 64 dana bu notdan vardır. Bu not 16-dan bir qədəmdir. Qədəmin 16-dan biri. Yəni hər qədəmə 16 dana 64-lük yerləşə bilər. Bunun müadil sukutu da bu əlamətdir. Beləliklə birinci qaval dərsimiz burada başa çatır. Ümidim var, siz qaval öyrəşən, hünər sevən görənlər bu filmə diqqətlə baxıb, dərsi öyrəşib, gələn dərsində yolun gözləyəsiniz. Çox sağ olun.